İqtisadi İstatların Təhlili və Kommunikasiya Mərkəzinin ixrac icmalının 2019-cu ilin aprel ayı üçün sayı təqdim olunub. Bildirilib ki, 2019-cu ilin yanvar-mart ayları ərzində Azərbaycanın ixracı 4 milyard 500 milyon ABŞ dolları təşkil edib və bu, ötən ilin müvafiq dövrünə görə 34% artım deməkdir. Bu müddətdə qeyri-neft sektoru üzrə ixrac isə 415 milyon ABŞ dolları olub. 2019-cu ilin birinci rübündə ən çox ixrac edilən mallara gəldikdə iki məhsul önə çıxıbdır. Bunun biri elektrik enerjisi, digəri isə fındıq ləpəsidir. Yəni, hər ikisinin ixracı 38,4 milyon ABŞ dolları təşkil edib, amma elektrik enerjisinin ixracı cüzi fərqlər fındıq ləpəsinin ixracını qabaqlayıb. Onu da qeyd eləmək istəyirəm ki, bu ilin birinci rübündə elektrik enerjisinin ixracında 13%-lik artım müşahidə olunubdur.